Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanlı iş adamını ürəyindən vurub öldürdülər. Türkiyədə azərbaycanlı qətlə yetirilib. Günün xəbərləri Lent Aza istinadən xəbər verir ki, hadisə paytaxtda Ankara'da Yeni Məhəllə qəsəbəsində qeydə alınır. Bütün məlumatları satan 30 yaşlı Şamil Xalid ilə şərki Əhməd Dikbaş arasında mübahisə yaranıb. Mübahisə zamanı Əhməd Dikbaş Şamilin qasıq nahiyəsindən tapanca ilə atəş açıb. Yaralanan Şamil qaçaraq meyvə tərəvəz dükanında gizlənsə də, şəriki orada bu dəfə onun ürəyindən 3 dəfə atəş asaraq həyatına son qoyub. İlkin məlumata görə hadisəyə səbəb şəriklərin pul bölgüsü olub.